Mehriban ve bağışlayan Allah'ın adıyla. Hörmətli tamaşaçılar, hamınızı bu gözəl mübarək Ramazan ayı münasibətilə təbrik edirəm. Yüce Allah hər birimizə bu gözəl ayda oruç tutmağı, namaz qılmağı və bütün ibadətləri etməyi nəsib etsin. Eyni cümlədə bu gözəl layihə ki yaradılıb bu gözəl ayda bu layihə üçün uğurlar arzulayırıq. Allahdan diləyirik ki inşallah bu layihə vasitəsilə çox insanlarımız dinə dəvət olunsun və Allahın buyurduqları bu layihə vasitəsilə, bu YouTube kanalı vasitəsilə cəmiyyətimizə, dindarlarımıza çatdırılsın. Bu gözəl ayın bir çox gözəl əməlləri var. Onlardan birincisi ki, oruç tutmaqdır, namaz qılmaqdır. Digər böyük bir, ən böyük ümdə vacibi məsələlərdən biri də Allah Taalaya dua etməkdir. Və bu gözəl ay dua ayıdır. Ona görə də biz, əgər bu mübarək aya qayıtsaq, görəcəyik ki, bu ayın çox gözəl duaları vardır ki, insan əgər müəyyən dua kitablarında göstərilmiş o duaları oxuya bilməsə də, özü də öz dilində Allahla razı niyaz eləyib, istəklərini Allahdan diləyə bilər, xəstələri üçün şəfa diləyə bilər, ehtiyacının və ehtiyac olduğu bütün işlərin həyata keçməsi üçün Allaha dua eləyə bilər. Həmçinin Ramazan ayında bildiyimiz kimi, ümumi dualarımızdan başqa, hər günü üçün gündəlik dualar məxsusdur ki, həmin duaları hər kəs oxusa, həm böyük savaba sahib olacaq, həm də ki, o duaların sözlərinə əgər baxsaq, orada bizim üçün böyük dərslər vardır, ibrətlər vardır. Bugün Ramazan ayının birinci günündə oxunan o duasını ki, Peyğəmbər və Əhl-Beyti tərəfindən yetişib, istəyir ki, onu sizin diqqət sizə nəzərizə çatdıraq. Buyurulur ki, Allahümmə cəl siyami fihi siyaməs saimin. İlahi, sən mənim tutduğum bu orucumu həqiqi oruç tutanların orucundan hesab elə. Həqiqi oruç tutanlar tək yemək və içməkdən çəkinənlər deyil. Onlar həm mənəvi, həm maddi cəhətdən Allahın buyurduğu bütün çirkin, pis işlərdən, pis vərdişlərdən, pis adətlərdən çəkinənlər deməkdir. Ona görə də biz də dua edirik ki, ilahi, sən bizi bu oruç tutmaqda tək səhərdən axşama qədər yemək və içməkdən çəkinənlərdən qərar vermə. Həmçinin onunla bağlı həm gözümüzü, həm qəlbimizi, həm fikrimizi və bütün o Allahın bizə verdiyi bu üzvlərdən biz bütün günahlardan uzaq olaq və həqiqi oruç tutanlardan olaq. İkinci qismi bundan ibarətdir ki, və qiyami fihi qiyamil qaimin. Əgər Qurana müraciət eləsək çox vaxtı, burada qiyam kəlməsində namaza çox işarə eləyir ki, bu günlərin ən xeyirli, ən üstün əməllərindən biri də namaz qılmaqdır, ibadət işlərində məşğul olmaqdır ki, xüsusilə Ramazan ayının gündüzlərindən əlavə, gecələrindən də ibadət etmək, namaz qılmaq müstəhəbdir, savabı çoxdur. Və Ramazan ayının özünə də xüsusi məxsusi namazları vardır ki, o da dua kitablarında qeyd olunub. Və nəbbihni fihi ən növmətil qafilin. Biz günahlarımızın çoxunu qəflətdə olduğumuz üçün yerinə yetiririk və ya Allahdan qəflətdə oluruq və ya o işin çirkinliyini, o günahın çox böyük bir günah olmağından qəflətdə olduğumuz üçün biz bəzən günah edirik və ya xətalara düçar oluruq. Və həbli cürmi fihi iləhəl aləmin. Biz bəndələr günahsız olmuruq. Günahsız olmadığımız üçün də Allah-u Teala'nın rəhməti bizi öz tövbə qapısını açmaqdadır. Uca Allah İl boyundan əlavə olaraq Ramazan ayını xüsusilə günahlarımızın bağışlanması üçün bir rəhmət olaraq bağışlanmaq qapısı açmışdır. Ona görə də biz bu duamızda Uca Allahımızdan il boyu etdiyimiz bütün günahlarımızın bağışlanmasını diləyirik. Çünki bu ay bağışlanan aydır, məğfirət ayıdır. Sonunda isə Allah Taala'dan "Va'fu anni ya afiyan anil mujrimin" Uca Allah'a üzümüzü tutur buyurur ki, İlahi Pərvərdigara, bağışlanmaq sənin ən gözəl sifətindir və sənə yaraşır. İlahi, biz səndən bağışlanmağı diləyirik, bütün etdiyimiz günahlardan ötürü. Ya Allah, günahlarımızı bağışla.